Bravo. Təzə repertuarda kefin necədir, nə var, nə yox? Sağ ol. Təzə repertuar, hər zaman bizdə təzə repertuar olur. Xoş gəlmisən, burada yox idin. Ha, kefin əhvalın necədir? Dostlar, siz necəsiz? 5-də 5-in daimi tamaşaçılarısınız. Belə bir ifadə var, deyir ki, qəlb dəniz, dil isə qayadır. Dənizdə nə varsa vurur qayaya. Bizim nə sözümüz varsa dilimizdədir. Zarafat edirik və yaxud da bəzdən axşını acılayıram, amma ürəyimiz təmizdir. Axşinlə biz dostuq, hərdən birdən söyləyirlər ki, axşinlə sənin deyişmən, hətta davan maraq doğurur. Biz çalışırıq ki, maraq doğulan bir efir təqdim edək. Bunun adı 5-də 5-dir. Bunun vaxtı 19:00-dır. Aparıcısı mən Zaur Kamal, 5-də 5-in orkestr heyətinin rəhbəri isə Axşin Kamal. Saşıb Axşin Kamal deyirdim. Axşin Kamal xəbərlərin aparıcısıdır. Axşin Tarilovludur. Axşin Tarilovludur. Axşin Kamalı da salamlayırıq. Buradan Axşin də salamlayırıq, xəbər aparıcısı. Axşam şousundan sonra, yəni 5-də 5-dən sonra xəbərlər bizə təqdim olunur bizim efirdə. Təbriklər yaman çoxdur. Ünvanına çatdıraq. Sumqayıtdan Bəxtiyar oğlu Orxan 28 yaşını tamam edir, qeyd edir və ad günü mübarək olsun Orxanın. Sabirabaddan Elçinin 45 yaşı tamam olur. Bizim efirə baxırlar, hal-hazırda təbrik edirik. Leyla xanımın 64 yaşı tamam olur. Oğlu Elman təbrik edir. Təbrikə qoşuluruq və İnstagram səhifəsinə Zaur Kamala yazın istək arzularınızı. Oradan da oxuyum, görüm nə yazmışsınız. Salam Zaur, verilişə bugün kimi qonaq dəvət etmişsiniz. Hövsələriniz olsun, biraz sonra anonsdan biləcəksiniz. Bugün Onur Balanın 10 yaşı tamam olur. Atası Ceyhun, anası Şahnaz, babası Mərdan, Bahadır, nənəsi Nargilə və Nailə təbrik edir. Özü də studiyadadır. İnstagramda yazıb göndəriblər. Hansıdır o bala? Ha? Kimdirsə də əlini qaldırsın. Onur, 10 yaşın mübarək olsun. Məni dolayır bu Onur. Buradadır, deyir. Əmi, yoxdur burada. Bu balacalar nə qəşək balacalardır, bantlarında vurublar, gəliblər. Xoş gəlmişsiniz balacalar. 5-də 5 balacalarsız alınmır. Biz keçid edək anonsa, sonra qayıdarıq studiyamıza. Axşam vaxtı dincəlmək və əylənmək üçün hara baxmaq lazımdır? Əlbəttə ki, Xəzərə. Əyləncə dolu, yenə də öz ampulasında. Harada qonaqlar səmimi söhbət eləyir? Əlbəttə ki, 5-də 5-də. Ədalət Şükürov, Elxan Şirinov, Yıldız Turdiyeva gələcək və yenə aləm biri-birinə deyəcək. Zaurun sualları. İynəli suallar olur. Qalmaqallı cavablar. Burada ab-hava dəyişəcək. Və qəfil sürprizlərlə. Hamımız hayıl-mayıl qalacağıq. 5-də 5 yenə gəlir. 5-də 5 bu axşamda çox maraqlı olacaq və bərbaşdan hər birinizə təşəkkür bildirirəm ki, bu vaxtla bizə baxırsınız və bizi seyr edirsiniz. Müğənnilər hamısı gəlib yoxsa keçişən var? Bəli. 2 gün bundan qabaq Şəki şəhərindəydim, çox salamlar göndərdilər. Əleyk salam. Bayram müəllim salamlayırıq buradan. Sən neyinə məhz salam almaq istəyir, amma məndə bağlıdır. Çıxarda bilirsən, çıxart, ver onu mənə. Olur, yoxşu. Hə, Şəki şəhərindən Bayram müəllim salamlayırıq. Bayram kişi salamlar çatdırır. Hə, salamlayırıq, sağ olsunlar, gözəl qonaqpərvərəyə görə. Sənə də çoxlu-çoxlu salamlar var. Onu niyə bağlamısan ki, oradan elə? Görsən, bildim ki, gəlib çıxardasın da, mərdim azar şeysən sən. Deyəm bir dəqiqə görə. Vay, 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 vay. Gətir, buramı bir yaxşı bağlayayım ora. Görüm, yaraşdı belə. Siz də bilmirsiniz sağımızı, solumuzu. Verin, görüm. Qəşəkdir. Aa, götür. Kim gəlib, kim yatmış, kim oya, kim gəlib, kim gəlməyib? Hamı gəlib? Şükürov buradadır. Beləliklə, Dağıstanın xalq artisti, Azərbaycanın əməkdar artisti, dostumuz Ədalət Şükürov gözəl ifası ilə, yox, gözəl ifası ilə gəlir. Qapı bağlı qalır, axtarma açarım.
Açarı sen tapsan da açmak mümkün değil inan. Işıklı gün olsa da açarı sen tapsan da açmak mümkün değil inan. Ah darır beni yüreğim, yalvarır senin yanış. Ah darır coşku yüreğim, yalvarır barış barış. Dostum değil kayın, sevir seni inan. Kayıdıp söz demeye, ellerini öpmeye, benim gücüm çatmaz inan. Kayıdıp söz demeye, ellerini öpmeye, benim gücüm çatmaz inan. Ah darır beni yüreğim, yalvarır senin yanış. Anam küsü menden, hatırını isteyin. Kayıdıp söz demeye, anamla değişmeye, benim dilim gelmez inan. Kayıdıp söz demeye, anamla değişmeye, benim dilim gelmez inan. Əla, keyfin əhvalın necədir? Ay, Zavr, səni görəndə yaxşı. Çox sağ olun. Bu dəfə də gedirik. İndi Bodrum yox, başqa bir yerə gedəcəyik. Doğrudan, hava xoşsuz. Qulağımı. Nə danışırsan? Doğrudan? Bəh, bəh, bəh. Sənin yoldaşlığına söz ola bilməz. Əyləş görüm. Çox sağ olur. Gedək? Mütləq. Kimi kim aparaq? Bilsən, kim yolda özün yaxşı aparıb, onları biz apalmalıyıq. Dünən Moskvadan gəldim. Sən haqqında dostlar xoş sözlər söylədilər. Sağ olsunlar. Yəni orada olan dostlarımız var idi. Dedilər ki, Ədalə Şükür belə oğlandı. O hamı bilir, mən özüm də bilirəm ki, mən belə oğlandı. Belə şey yox. Başqa cür alınmır, Ezaur. Orada rus qızlar yaxınlaşdı mənə. Qulaq as, qulaq as. Gör onlar nə dedi? Dedi Ədalətlə, bir kafe də deyildi, deyir. Bir klubların birinə getdik, Ədalət deyir, orada deyir, biraz ağız oxuyurdu, deyir, keyfi də qəşəng idi. Biz onu otağa çağırdıq, otaqda deyir, bir yerdə oxuduq. Doğrudan. Hətta mənə videonuzu göndərdi, mən də onu WhatsApp-ımda aldım, indi efirə vermək istəyirəm. Nə deyirsən? Məndə də var, ha, telefonda. Nə var? Şəkillər var. Mən, Allah haqqı, bax, o WhatsApp-da, onun alanda dedim, Ədalətdə şəkil var, o şəkili efirə versə, hansısa bir sayta batdı. Biz də elə şey eləyəmdik. Ümumiyyətlə... Valla Zavr, vaxt da yoxdur. Bax, sən özün bilirsən ki, biz Moskvaya gedəndə bir günlüyü yedirik. Doğrudan, ay, sağ ol. Öz, indi çoxu bilmir axı. Üç günlük gedənlər də var. Bir gün səhər gəlirik, axşam toydur, məclisdir ya tədbirdir. O da qutarır, axşam saat 3-də, valla 3-də qutarır. Kim sizə desə ki, Moskvada tədbir qutarır 12-də, inanmayın. 3-də qutarır, 4-də qutarır, səhər tezdən də aeroporta və Bakıya. Buradan Tural qardaşımıza salam söyləyirik, onlar da sizi çox istəyir, İlham qardaşım yahudilərdir. Bəli, bəli, bəli. Hamıza salamlar. Gözəl dostlarımızdır, buradan salamlar çatdırırıq, amma görüntü verəcəm. Belə əminsən özü və? Sən neyinəcəksən? Mən də şəkli göstərəcəm. Verək, qızlarla görək, ədalət. Maladis, ruslar da, ədalət, rusdur.
Bir telefonun hana? Şükürov telefonun hana? Aldılar. Stüdyodadır mı? Hayırlı istoriye. Kaka şoma bizatsın ha. İnsana. Kaka ne pomidor. Ay kaka ne fu uçili za 2 dня. Za 2 dня. Adalet. Necədir sənin üçün? Bu bizim dostlarımızdır. Birincisi bu Moskva. Sənə halal olsun Körüs qızlarına görə öz mahnıları oxutdurmusan. Bunlar Ukrayna aldılar. Ukrayna aldılar. Bəli, Anna Maria duetdir, dostlarımızdır və bu 3 il bundan 3-4 il bundan qabaq. Orda məni gördülər, verdilər, mən də getdim. Yo, bu Moskvada deyil. Bu bizdə Azərbaycan. İndi onun o qızlar Moskva qızlarıymış. Onlar məni orada gördülər, orada. Onlar Ukraynada yaşayır. Onlar Ukraynada yaşayır. Ha, orada görüşdüz Moskvada. Ha, orada görüşdü, orada məni attılar. Anna Maria duet. Ha, ha. Duet? Ha, o ikizdilər, gəlirlər. Burada konsertləri vardı. Gələndə burada biz olanda bir yerdə bir oturmuşduq bir yerdə, bəli, götürdük bir yerdə arasında. Biz həmişə mən gedirəm Ukraynaya qarşılayırlar bizi, bəli. Buradan onlara salam söyləyir. Ədalətlə bir dənə şəkil var əlində. Zaurla bir qız şəkili. Nə bilim, hara çəkdirmişəm, yadımda deyil. Hamı bizi sevir da. Şəkil çəkdirək burada. Nə bir şey var. Şükürov. Dəvət edək. Xoş gəlib, səfa gətirib. Gözəl nəğmələri ilə bugün bizə, bizim efirə təşrif buyurub və ruhumuzu dincəldirəcək və onun adı Elxan Şirinovdur. Gözəl nəğməsi ilə gəlir. Sağ
Hoş gəlmisiniz. Hoş gördük. Elxan müəllim, keyfiniz, əhvalınız yaxşıdır, necədir? Yaxşıdır, şükür Allah. Yaman tərləmişsiniz belə? Eybi yoxdur. Qaçaqaç oldu yoxsa əlamətidir. Yox? Sağlamlıq? Tərləmirsə ölüb deməli. Elxan müəllimi, mən zahur həmişə şadam görən bir dost kimi, qardaş kimi. Elxan da yaxşı bilir. Çox bəli. Və 1995-ci ildə mən təzə-təzə mahnıları yazanda Elxan Şirinov tez-tez gəlirdi Sankt-Peterburqa. Orada bizim mədəniyyət avtonomiyası ilə bağlı böyük bir tədbirlər keçirirdik. Və mən də həmin avtonomiya üzvü idim və orada olan konsertlərin çoxunu mən eləyirdim bir Azərbaycanlı kimi. Yani o vaxt sənin bir yaxşı qrupun da var idi. Bəli, bəli, rəqs qrupum. Oradan neçənci illərdə? Bu 95-dən, 96, 97-ci illərdən gəlir. Milli rəqs idi yoxsa? Yox, məndə Salsa Viva rəqs idi, onu demək istəyir. Nə oldu bəs, ləğv elədin yoxsa? Yox, o latın rəqsləri idi. Onlar da fonda gözəl görünürdülər. Bəli, onlar. Bəli. Çox gözəl bəli, görünürdü. Bəli, Şürov oxuyurdu, onlar da oynuyurdu, yoxsa? Mən oxuyurdum, onlar oynuyurdu. Salsa qrupuydu, Salsa Viva. Azərbaycandaydı o qrup, yoxsa? Yox, Sankt-Peterburqda. Bəli. Orada biz birinci dəfə Elxan müəllimlə tanış olduq. O vaxtdan Elxan mənim dostum, əzizim, qardaşım. Həmişə var olasan. Görürəm. Fəxr edirəm ki, mənim çox şükür. Müəllimliklə yəni məşğul deyilsiniz. Hələlik. Söz vermişdiniz, amma yenə etmirsiniz. Hələlik. Amma qabaqlar eşitdiyimə görə, tələbələrinizin çoxsunun toyunda oxumusunuz. Çoxsunun toyunda oxumuşam. Pulsuz yoxsa? Əksəriyyəti pulsuz olub. Amma müəllim tələbə münasibəti. Eləsi də olub ki, məsələn, toydan sonra bir 500 dollar, 1000 dollar vermişəm ki, bunu qeyd eləyin, yaxşı gündür. Belə tələbələrlə ümumiyyətlə münasibətim əsasən oğlanlarla, yaxşı oğlanlarla münasibətim çox yaxşı olub. Dostluq eləməyi də bacarırdılar və mən bacarırdım. Şu aləmdə sözün hər bir mənasında kimə müəllimlik etmisiniz? Şu aləmdə aha. Onu deyə bilmərəm birbaşa. Olmuyor belə bir şey. Birbaşa deyə bilmərəm. Niyə? Birdən yadımdan çıxar, birdən səhv deyərəm. Bəlkə köməkli yetmişsiniz. Kömək onu demirlər, amma çox olub da, belə şeylər çox olub. Və yaxud da şov biznesdə acıladığınız, xətirinə dəydiyiniz bir müğənnib varmı ümumiyyətlə? Elə bir insan varmı? Xətirinə dəymişsiniz? Yox, xarakterizə ümumiyyətlə maksimalistəm. Yəni, ya dost oluram, ya da ki, Allah göstərməsin, düşmən də oluram, üzümü çevirib çıxıb gedirəm. Çoxdur üzümü çevirib getdiyiniz elə? Bir-iki nəfər olub. Kimlərdir, Elxan müəllim? Bir iki nəfər var, özləri bilirlər. Tanımış müğənnilərdir yoxsa? Yox, müğənnilər var, nə bilim. Bəstəkarlardan biridirəm. Müğənnilər o qədər də müğənnilərlə ədavət aparmamışam. Amma bəstəkarlar var ha, yoxsa? Ola bilər, bəstəkar olsun. Məsələn, elə bəstəkar olur ki, gəlir, xahiş eləyir ki, mənim üçün şərəfdir, mənim mahnımı oxu. Oxuyursan sonra elə sözlər danışır ki, güya bu səni çıxardıb. Aha. Bəs dünən deyirdin, şərəfdir mənim üçün. Ona görə verdim mahnı. Belə şeylər olur. Bəs dünən deyirdin ki, ölərəm sənsiz bir mahnı var. Şükürov, indi bir görüntü göstərəcəm. Bəsdir də, sən bizi bu verilişə nəyə çağırmışsın? Qulaq az, qulaq az. Sherlock Holmes, Sherlock Holmes. Görüntünü göstərək. Görün, burada düz çəkilib, obyektdə düşüb yoxsa yox. Nə oldu, hazırsa da verək efirə. Hara verir, sağa verirsiniz, sola. Bu dədələ Şükürovun villası. Yox. Sonra biz nə keçid edək? Budur. Yox, qardaş, yox. Villa deyəndə evdir də, bağ evidir. Yox. Bu da deyil. Bu? Bu da deyil, amma hamısı mənim zövqümə uyğundur. Belə uyğundur. Yanlar. Bu? Yox, bu da mənim deyil. Bu? İndi sən bunu göstərirsən, cəmaat deyəcək, abə, neçə dənə villasını göstərir? Aha, bu? Yox, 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 mənim belə... Bu? Yox, qardaş. Nə oldu da, bax, bu? Yox. Mən belə evim olaraq. Bu? Yox, yox, yox. Bu biraz oxşuyur. Yox. Bu da yox. Yox. Bu? Yox, qardaş, mən belə istəsəm... Bu? Yox. Da, nə oldu? Qutardı? Satışa çıxartmışsınız, deyəsən. Şükürov. Bu, deyəsən, əsə reklam idansı şirkəti. Ən, belə deyək, zövqlü müğənnilərdən biri də sizsiz. Eşitdiyimə görə, evdə nə bir stol da qoyursunuz, onu sizin zövqünüzə görə evdə qoyurlar. Belə deyək də, ümumiyyətcə, o zövq insanda formalaşmalıdır. Əgər sənin zövqün yoxdursa, onun üçün dizaynerlər var, stilistlər var, onlara müraciət elə. Bu normal bir şeydir, yəni qorxmaq lazım deyil. Təəssüflər olsun ki, Azərbaycanda hərə özünü dizayneri
hesab eləyir. Sonra da axırda o evi tikəndə görsən ki, nəsə düz gəlmir və s. elə çox şey olur. Buna görə öyrənəsən, bu elə belə deyil, götürdün. O sizin evdədir, işitmə görə evə ayaq qoyanda, hansısa koridorda gedəndə, dəhlizdə gedəndə, altdan balıqlar qaçır o tərəfə, bu tərəfə. Balıqlar? Yox, elə bir şey yoxdur, amma elə bir şey var, ona uyğun, yəni su. Deyirəm də, var. Amma balıq yoxdur, balığı da eləmək olar, onun proyektoru var. İndi artıq çıxıb dəbdədir, o proyektoru asırsan yuxarıdan, yerə vurur balıqları, gəzəndə o balıqlar çəkilir qırağa, sensorla işləyir. Nə vaxt ağıl elədir evə müğənniləri çağırırsan, amma çəkiliş eləmirsən? Və onu kim məsləhət gördü sizə? Hansı çəkiliş? Yəni, çəkiliş qoymursunuz evi, çəkməsinlər. Bilirsən, bu şəxsi işlərdə evdir. Yəni, mənə elə gəlir ki, biz özümüz çəkə bilərik, məsəl üçün, sən, mən. Amma onu sonra o saytlar götürüb qoymağı biraz düzgün deyil. Belə də ki, mənim evimdə istəyirəm, orada çəkirəm, yeyirəm, içirəm, deyirəm, gülürəm. Və onu mən belə bir şey orada biz eləmirik. Ona görə də normal bir şeydir. Hər öz evində nə istəyir, onu eləyə bilər. Və belə. Nəsə belə gəlirsən. Qulaq asıq, gəlirəm yavaş-yavaş da. O harada olmuşdu, ədalət sürüşürdü. Bu başdan o başa. Hətta qınamışdılar sən ona görə. O... Ağızdan gerçəklər bilə, o Space kanalında mən çəkilişdə idim. Onu pozdurmursan deyəsən YouTube-dan? Yox, pozdurmamışam, var. İnstagramda qoymuşdan. Orada nə var axı, belə, mən uşaqlığımı yada saldım. Burada belə bir şey yox. Bizdə... Niyə müğənninin həyatı, mən bunu həmişə demişəm ki, günəş batmağına bənziyir. Bilirsən, nəyə görə deyirəm? Günəş batmağına bənziyir. Günəş batır, günəşin üzərini bulut bağlayır. Bağlayan ki, hamı göyə baxır ki, günəş yox oldu. Bizim də ümumiyyətlə, bu şov aləmdə olanların da həyatı elədir. Bir hadisə olan kimi o da qeyri-adi. Bu, adi insanın həyatında da baş verir. Adi insan da belə bir şey edə bilər. Mən sənə deyim, Zaur, bizə ərdən qınıyırlar. Mən yenə də efir vasitəsində deyirəm ki, bizim kimi, müğənilər kimi bir-birini çox istəyən yoxdur. Bunu siz bizim çətin günlərimizdə də görə bilərsiniz. Bunun bizim dostlarımızın toy düğünündə də görə bilərsiniz. Biz necə orada iştirak eləyirik. Allah eləməsin, ağır gül olanda hamımız da yığışıb geyib orada iştirak eləyirik. Təəssüflər olsun ki, bizi çox göstərirlər efirdə. Ona görə də, yəni, hamı elə bilir ki, müğənni nə var, müğənnidir də. Bunun adısı yox, dərdi yox, səri yox, problemi yox. Bizim, valla, biz də sizin kimi bir insanıq, biz də siz yediyimiz çörəyi yiyirik. Biz də siz getdiyiniz, bəli, həmin yolu gedirik. Ona görə də mən çox xahiş edərdim, biz incəsənət adamlarına, elə Zaura şəxsən də, mənə də şəxsən, agresiv olmaq lazımdır. Biz sizə pisliyə eləməmişik, Zaur. Təbii. Biz gəlirik... Şirov, bir şey də deyəcəm, sözü kəsəcəm, müğənimiz də gözlük xanımdır, çox da gözlətdirməyək. Sənin adınla, sənin səsinlə toy danışılıb, bihalılıb. Xəbərin var bu işdən? Öz səsindir, sənin səsindir. Sənin səsindən zəng eləyib, bir neçə yerdən 1000-1000 manat beh pul alıb. Bugün sənin gəlişini burada biliblər. Hətta mənim İnstagram səhifəmə yazdılar ki, Ədalət Şükürova xahiş edən bu nömrəni verin, bizə zəng çıxasın, bilib bizimlə əlaqə saxlasın. Filan ayda, filan-filan Şadlıq Sarayında toydu. Bir qızının toydu, restoran adını deməyəcəm, ayın 29-u. Güya sən danışmışsan, amma sonradan bəlli olub sən deyilmişsən. Yox, Zaur, mənim... Sənin danışın olubsan? Mənim 4 dənə işçim var, 4 köməkçim. Mən o köməkçiləri ayda, ildə bir dəfə görsəm yaxşıdır, amma... Yəni, siz telefonda cavab vermişsiniz, toy məsələsini siz əl etmişsiniz. Yox, baxır, kimdir? Mənə də zəng eləyirlər, Ülkər xanıma da zəng eləyirlər, Yaxşara da zəng eləyirlər, Elnura da zəng eləyirlər. Həmin səs hazırdır mı, dostlar? Biraz sonra... Aha... Onda dəvət edək, Özbəkistandan gəlir. Hər dəfə deyir, Zahar 5-də 5-ə çıxacam və ona görə də bugün gəlib çıxmaq istəyir efirə və sizin hüzurunuzda Yıldız Turdiyevadır. Alqışlarınızla, gözəl nəğməsi ilə bir giriş etsin. Demadım.
Yıldız, hoş gelmişsiniz. Keyfiniz, əhvalınız necədir? Nə var, nə yox? Assalamu aleyküm. Özbekistan'dan selamlar. Rəhmət. Rəhmət. Təşəkkürlər, təşəkkürlər. Bir deysən, kim rəhmətə gedib? Rəhmət, yani... Nə? Ən gözəl, ən gözəl sözdür. Olmasan orada ədalət, ha? Əlbəttə, Özbekistan'da mən neçə dəfə olmuşam, orada toyda da olmuşam, orada... Mənim dostlarım da yaşayır, mən onlarla Sankt-Peterburqda incəsənət. Universitetində bir yerdə oxumuşam, Şıxrat Artıqovdur, sonra Tulkin Rahmonovdur, bunlar ikisi də müğənnidir. Tanıyırsınız Yıldız? Onlar, yani belə, onlar mənimlə bir yerdə oxuyur. Bir efirə gəlib gedirsiniz bura, qalın da buralarda. Yox, efir üçün, əlbəttə efir üçün də, amma... Azərbaycan sənətini, muğamlarını öyrənmək üçün ustazım. Nə vaxt gəldiniz? Üç gün əvvəl. Üç gün əvvəl gəldiniz. Üç gün əvvəl. Azərbaycan sənətigə, onu muğamlərgə bölgən mehrim, mən hər daha gələndə deyirəm, gözəldir muğamlar. Maşallah, mən görmüşəm, bəli, görmüşəm. Məsim İbrahimova buradan böyük-böyük salamlar söyləmişəm. Sonra təyyar qardaşımıza, sağ olsunlar, Teyyuba, hamısı. Və bizim gözəl xanımımız çox gözəl oxuyur. Yəni, mən fəxr edirəm ki, belə maraq bizim muğama var. Var, təbii. Həmişə gəlin. Sağ olun. Xoş gördük sizi. Siz də gəlin. Çox sağ olun. Sağ olun, təşəkkürlər. Sağ olun. Yıldız xanım, indi nə vaxt, neçə gün qalıb sonra təzədən qayıdacaqsınız? İki gün. İki gün qalacaq. Efirə görə gəlib gedirsən çox da. Yox, yox. Mikrofonu yaxın tutun. Yox, efir üçünməz, amma bizim uşaqlar həftədə iki gün. Çünki bizdə də Özbekistanda konsertlər, toylar da gedərək. Sizi orada çox sevirlər, yoxsa Ədalət Şükürovu Dağıstanda? Ya, çox sevirlər. Kimi? Məni. Səni. Dağıstandan xəbərin yoxdur. Xalq artistidir Dağıstanın. Bunlarını bilirəm. Dağıstan xalq artisti. Özbekistanda bizim özbeklər Azərbaycanın sanatçılarını, ustazlarını bilirlər. Sən mənim canım, orada bir o qədər gördünüz ki, dəyər deməyək, biraz köbut çıxar. Gördünüz ki, orada sizi sürəkli alqışlamadılar. Ona görə qaçdınız, gəldiniz Azərbaycana ki, burada sizi qarşılayız. Çünki bizim zamat qonaq bərbərdir. Xanım gəlir bura öyrənməyə muğamları. Muğamı öyrənməyə. Mən özbek maqamlarını örgəndim. Özbekistan Dəvlət Konservatoriyasıda bilimlər aldım. Amma mənim mehrim, Azərbaycan muğamlərdə də mehrim var. Onu örgənmək istəyirəm. Məsum əlim öyrədir. Əlbəttə. Sonra başqasından yenə dərs almaq istəyirsiniz, yoxsa elə Məsum əlim? Yox, yox, Məsum əlim, Tayyar Bayramov da və dostlarım var, Nigar Şabanova. Həm də bu müdaxilə olmasın, həm də səsi gözəldir. Səsi gözəl müğənni gələndə ona yəqin ki, heç kim deməz, orada işin gedmir, bura gəlmirsən. Səsi gözəldirsə, bunu orada da sevəcəklər, burada da sevəcəklər. Bunlarda uçaq, Özbekistan hava yolları. Birinci gündür, bir də dördüncü gün. Ona görə də sən belə şeyləri bilmirsən, qaqa. Sən çox olmuşsan havada. Ona görə də bunu həftədə iki gün. Sən haqqında çox şey bilirəm, indi deyirəm. Deyirlər ki, uşaqlıqdan musiqini sevərsənmiş. Bir sınıq gitaran varmış, hər gün ifa edərsənmiş. Xəbərdardır qoca çinar sənin bütün sirlərindən, yaşıl ağac altında olan bütün şuluq işlərindən. Niyə nirdin yaşıl ağacın altında? Valla... Dolanırsan ölkələri, ən belə gözəl yerləri, varlığa nə darlıq, çağırıb müğənləri, hey verirsən qonaqlıq. Çəklişə getdim evinə. Dedin, evdə heç kim yoxdur, bir fincan çay vermədin, dilim boğazım qurudu. Yadındadır Şükürov. Yadındadır alma verdin, meyvi ilə, alma ilə başımızı qatdın. Yox, yanımda da elə şey olur. Bəbirliyyət xanım da acıq tutdu ki, Şükürov, bu nədir, nə qonaqlıq verirsən? Amma təzə-təzə idi. Çünki biz Ayzaura baxanda təzə verişlərimizin birində Şükürovun evində olduq. Onda stonun üstünə yemək qoymur, icazə vermirdilər. Heç xəbərin yoxdur. Həm evimdə çəkin. Ay, zaur. Rejissorum, xayiş edirəm, onu arxivdən götür tez bir zamanda. Orxana deyə hazırlasın Ədalət Şükürovun evində. Ola yadımda deyə, ona görə ki, mənim evimdə demək olar çəkilişlər olmur. Yadıma gəlmir. Gəl mərcə girək. Varsa olsun. Mərcə girək? Yox, göstərək. Bəkə zarafat edirəm.
Ürəkli ol. Keçən dəfə Röyə 5000 uduzdu mənə. Mən də Nüşabə xanıma, hə, Nüşabə xanıma 5000 uduzdum, o da uşaq evinə, yoxsa qozalar evinə verdi. Gəl sənə bir mərcə girək. Ürəkli olasan. Röyə sənə pulu verdi, nə edin? Xərç dedim özümə. Razısan, vaxt gedir. Sən ürəkli olasan. Mən mərc eləmirəm heç vaxt. Yaxşı bir hədiyyə alıb verərsən, bahalı bir qəşəng. Qurbandır sənə. Nə alsın? Şey tamaşaçılar nə alsın bahalı hədiyyə? Hə də yaxşı, sən də. Bax, belə bir kostyum alarsan, qəşəng. Yox, kostyum mən. Baha da, dərinə getdik. Yaxşı, iki dənə parfum. İki dənə neynirsən, Zahar? Birini burama vuracam, birini də burama sıxacam. Birini akşinə verəcəm. Razı ver, Allah xeyir versin. İki parfum və arxivi axtaraq tapaq. Şükürov deyirsə, mənim evimdə ümumiyyətlə çəkiliş olmuyor, icazə vermirəm. Sən elə deyirsən, az vermişəm sənə hədiyə, Zahar. Vermirsən, nə vermirsən? Ay, sabah onu demirsən. Nə vermirsən, bir dənə ad günümdə. Yox, onu Vasif vermiş, Vasif. Reklamlara keçidə sonra arxivi nəzər salacağıq. Çox sağ ol, Ədalət. Oxuduğunuz bütün mahnılar gözəldir və tamaşaçılar tərəfindən sevilir. Çox sağ ol. 10 il, 12 il bundan qabaq bu mahnı yazmışam, elə qalmışdı. İndi oxuyuruq yavaş-yavaş. Ən maraqlı duetin kimlə olmuşdu? Öz-özünə deyirsən, yaxşı ki, onunla oxudum deyir. Ən maraqlı duet məndə çox olub duet. Röyə xanımla, qala qrupu ilə, Mətinlə, Vüqar Meyxanı ilə,
Manana ilə, Aygün bəylərlə çalışsam. Çox idi, hə. Və mən sizə deyim, ən onların içində ən belə çox belə populyar olan Vüqarla idi, Bağlı Qapı. Bağlı Qapı. Meyxana variantı. Və maraqlı idi. Biz o mahnı ilə, hə, hətta sonra Rusiyada çıxış Koza elədi. Qoca Çinarı da oxudunuz bərabər, yoxsa yox? Yox, Koza tək oxudunuz. Çinarı. Bəli. Əvvəl başqa kimlə oxumaq istəyərdiniz? Deyirsiniz ki, edim, et, duyet, aha. Bilirsiniz, kişi ilə kişinin qadının, qadının dueti yaxşı alınır. Ya Vüqarla sizin duetiniz? Vüqarla var. Kişi ilə kişinin dueti gərək orada mövzu da olsun. Aha. Yəni, mövzu çox şey. O, o ki, qaldı xanımla kişinin dueti. Bu da bir problem var ki, səsin tonunda, tonalitetində problem olur. Görürsən, xanımla uyğun gəlmir. Uyğun gəlmir. Və yaxud iki səs görürsən, biri zil olur, kişinin də səsi zildir, o da düz gəlmir. Yəni, iki səs fərqli. Bu yaxınlarda biz Lalə Məmmədova ilə bir tədbirdə elə oturduğumuz yerdə bizim klasik Azərbaycan mahnılarından oxuduq, ikimiz duet olaraq. Bu maraqlı da alındı. Çoxu da dedi ki, sizin səsiniz Lalə xanımdan, yəni... Bir də bizim efirdə də oxuduq kimdənsə, yadımda deyil. O, var idi, nə? Aytən idi, yoxsa... Muham ifaçısı. Bəli, bir yerdə idi. Ha, gözəl bir veriş, orada da qəşəng qalmış yadımdadır. Elxan mənim, sizin duetiniz Nüşabəl Əskərli ilə maraqlı almışdı, yoxsa? Bir iki dənə duet olmuşdu məndə. Kimlər nə? Nüşabəl, məsələn, konsertində, solo konsertində duet eləmişdik mənim mahnılarımı. Durnat eli, sonra Bağışlamanısı, sonra Könül xanımla Bağışlamanısı. Duetə ümumiyyətlə necə bağırsınız? Duyete uzun ömürlü olmalıdır, yoxsa bir dənə oxudun məsələm? Xarakterdən asılıdır. Xarakterimcə mən duetə yaxşı yanaşmıram. Yəni, mənim olan... Nəyə lazımdır? Mənim olan mənimdir, sənin olan sənindir. Aa, elə insan sözü. Bəli, bəli, elə yanaşıram. Görürsünüz ədalət, yürü, nə deyir? Yəni... Egoistdir. Amma sənət baxımından mümkün olan... Maraqlıdır. Əgər veriliş olsa, veriliş xatirinə oxumaq olar. Hökmən o lazım. Yıldız xanımdan qara göz, boy boy, niyə istəmirsən Zaur bəy? Təbrizdən yazırlar. Salam, superdir verilişiniz. Yıldız xanıma salamlar çatırıq. Ədalət bəyin son ifası adı nə idi? Mədinə yazır. Səndən gözəli yoxdur. İrandan, elə buradan İrandan, İrana da böyük-böyük salamlar söyləyir. Bayaqdan bizə yazırlar direktə, sağ olsunlar. Səma xanım yazır ki, eşq olsun Ədalət Şükürova, həmişə efirdə özünü aparmağı var, bir bəy kimi ona böyük simpatiyam var, yazırlar. Elxan bəyi çox sağ olun, Zaur siz efirə çox-çox dəvət edirsiniz, canlı ifa olacaqmı? Yəqin bir az sonra təqdim edər. Ata mahnısı mümkünsə, ata mahnısı siz oxumusunuz da? Təbrizdən salamlar, Təbriz maşallah bizə baxır, Almaniyadan baxırıq hal-hazırda, qonağımız olun, Zaur gəlin. Salam Zaur, çox sağ olun. Salam Zaur, Elxan müəllim orada oturan bütün müğənnilərə salamlar çatdırır, Moskvadan yazılar. Hər birinizə can sağlığı arzu edirəm. Elxan Şirinov super ifaçıdır. Sağ ol. Salam Zaur, zəhmət olmasa Ədalət Şükürova mənim sevgimi bildirin, Əminə xanım yazır. Maşallah, sevilən müğənnilərimiz də bugün efirdə. Yenə də deyirəm. Buna belə dək harada yəni, əldə edib alacaqsınız. 012-929 nömrəsinə müraciət edəcəksiniz, sifariş verəcəksiniz və zeyin yorğunluğu, düşünmə çətinliyi sizdə varsa, fikir cəmləbə problemi, yaddaş, pozğunluğu, gündəlik həyatınızda stres, depresiya yaşayırsınızsa, My Matrix kapsulasını əldə edin. Tərkibində xüsusi bitki, və zehni yorğunluğunu aradan qaldırır, beyninizi aydınlaşdırır, yaddaşı gücləndirir və sizin fikrinizi rahat cəmləmək imkanı əldə edir. Bu, əsasən elə mənə aiddir. Valla, gözəl belə dək preparatdır. Ətraflı məlumat üçün, apteklərə sifariş üçün 012-929 nömrəsinə zəng edin. Yenə deyirəm, apteklərdə və sifariş üçün də 012-929 evinizə qədər gətirib çatdıracağıq. Adı da Mayın Matrix. Və Xəzər televiziyası, ailəmizin televiziyası, maşallah, şov, əyləncə dolu proqramlarımız var. Amma sırf olaraq filmlər Dalga televiziyasında efirə gedir. Ən yeni filmlər Dalga televiziyasında. Özü də öz ana dilimizdə tərcümə. Qabaq ki, tərcümələrə gülürdü. Amma maşallah, indiki tərcümələr çox gözəldir
Və elə buradan o tərcümə edən o filmləri belə də dublyaj edən bütün heyətə salamlarımızı çatdırırıq. Ən gözəl dublyajlı filmlər, ən gözəl yeni filmlər Dalğa televiziyasında 3w.dalga.az saytına girib hansı filmlər həftə içi baxa bilərsiniz, hansı seriallara, hansı yeni filmlərə və oradan artıq məlumat əldə edə biləcəksiniz. Ədalət Şükürovun evində olduq. Ay zavur, ay zavur. 11-12 il bundan öncə onda Ədalət, mən də cavan idim. O dəfə kim idi ki, Öröyə deyir. Deyir, zavur, sən heç qocalmamışsan. Səni soyduca saxlayıblar. Oradan. Bax, biz incə sənət adamları... O gendən olan bir şeydir, qardaş. Məncə, Şükürov, sən də maşallah. O gendən olan bir şeydir. Birincisi, bizim həyatımız ümumiyyət ki, 70% gendən bağlıdır. Əgər səndə gendə varsa o cavanlıq, qalmaq, nəyəm, saçı ağarmamaq və s. Bu hamısı gendən bağlıdır. O ki, qaldı 20% qidadan asılıdır. 10% da ki, siqaretdir, içkidir və s. Yəni, pis vərdişlərə qurşanmaqdır. Boş şeydir, boş şeydir. Boş şeydir, hə. Ona görə də o saçın ağarması, uşaq var, məsəl üçün, 20 yaşında görürsən, saçı ağdır. O demək deyil ki, o müdrükdür, saç ağarır müdrüklükdən, o boş şeydir. Onu sizə kim deyir, o yalan deyir. O da gendədir, təbii ki, nəsildə. Var uşaq, 20 yaşında saçı ağdır. Var 70 yaşında görürsün, bir dənə də başında ağ tükü yoxdur, o da var. Ona görə də belə. Bu da Akşin. Görürsün, başında bir ağ tükü var. Var. Harada? Başlayıb üzü. O bilirsən, neynir? O qədər danışdın. O neynir, bilirsən, bura qədərdir onki. Buradan aşağıya fikir vermir, buradan yuxarıya fikir vermir. Mən sənə deyim, sən işin mənlər. O gözəllikdir. Bravo, Ədalət. Mən görməmişəm, sən bir dənə nə həna qoyasan, nə bir nömrə, iki nömrədən istifadə eləsən, bax. Bu cürədir, Ədalət Şükürovun saçı. Kişi belə olmadı. Valla. O öz yaraşıq verir o ağsaçlar kişiyə. Ona görə də mənim bir dostum var, deyirdi ki, mən onun üçün saçı ağardmamışam ki, ona sonra xına qoyum. Ona görə də saç ağarır. Ömrümüzün o illəridir. O sizə elə gəlir, amma genetika. Yox, yox. O əvvəl elə deyir. Ədalət, 60 yaşında qarabaş olar. Var, niyə? Doğrudan. Var, var. Heç tükə... Siz həkimdən soruşun, həkim deyəcək ki, saçın ağarmağı genetik. Nəysə, başqa şey. Şükürov, özür istəyirəm. Bu sənətdə olmasa hansı bir sahədə olardınız? Maşallah, hər bir sahədən xəbərimiz var, ona görə deyirəm. Mən yaxşı həkim olardım. Elə ona görə deyirəm. Mən yaxşı fotoqraf olardım. Mən yaxşı rəssam olardım. Bunların hamısı səndə var, bilirəm. Var, var, var. Mən yaxşı... Dizayner olardınız. Ola bilsin, dizayner ola bilərdim. Mən yaxşı çəkməçi ola bilərdim. Pilot olmazdınız? Yox, pilot mənliyi deyil. Var indi kimisə xoşuna gəlir, pilot. Qaldıra bilməzsiniz təyyarəni yuxarı, yoxsa indirə bilməzsiniz? Onu məndən asılı deyil ki, onu orada hər şey avtopilot edir. Elxan müəllim, gözəl bir ifa istəyəcəm sizdən. Mən təşəkkür edirəm. Mən istəyərdim ki, Aydın Arslan'dan bir gözəl həm musiqisi, həm sözləri olan, bəlkə də manusu oxuyan, nə isə bu bəstəkarın çox müğənnələrlə əlaqəsi olub, çox müğənnələr bu Aydın qardaşımın mahnılarını oxuyub. Amma mənə növbət çatmıyıb, elə bir ki, başım qarışıq olub. Oxuyun, qulaq asaq. Sonra Ədalət Şükürov, elə hamınız bir yerdə bir canlı da ifa təqdim edərsiniz, bu da xoş olar. Gəlin, baxaq, sona qədər 5-5-ə, Ailənizin televiziyası Xəzər televiziyasında təbii ki. O sen
Belki de gelbimin dolağıydı. Belki de sen sevgi sorağıydın. Hele de Bəlkə də sən unutmayıbsan məni, bəlkə də çoxdan unutubsan acılı şirinli xatirələrimizi. Bəlkə də sən də bəlkələrin əlindəsən, bir şey etiraf edimmi, düzü xəst olmuşam bəlkələrin əlindən. Adətən subayların evini toz basır deyirlər, mənim sürəyimi toz basır, həsrət tozu, ayrılıq tozu. Bir xahiş edəcəm səndən, hər kim çatmır bəlkə də. Bir sabah evinizin tozunu süpürərkən, gəl mənim ürəyimin həsrət adlı tozunu süpür. Gələrsən mi? Bəlkə də. Bəlkə də. Əllərim əlindən üzül qan. Yaşlar yanağına süzülür. Ellerim elinden üzülür. Yaşlar yanağına süzülür. Hayalın gözünden düzülür. Neleden
Yıldız xanım, halal olsun. Halal olsun sizə. Bax, bu cürə gözəl oxuyursunuz. Gəlin, əyləşin. Instagram səhifəsinə də yazıldar. Bayaq oxudum. Yıldız xanıma hamı bravo deyir. Halaldır sizə. Qalın Azərbaycan da axıra qədər bütün Azərbaycan mahnılarını, xalq mahnıları, muğamları öyrənin. Yıldız xanıma eşq olsun yazılar. Salam Zaur əmi, mən buradayam. Niyə telefona baxmırsan? Adım Onurdur. Bugün mənim ad günümdür. Onur hansıdır burada? Onur, sən gəl görün bura. Sən Instagramın da var. Ad günündür bugün sənin. Balacalar bizi çox istəyir. Gəl, təbrik edirəm. Gəl, öpüşək. Sən də gəl, balaca. 10 yaşın tamam olur. Təbrik edirəm səni. Gedə otur, sənə hədiyə verəcəm bir az sonra. İki balacalar da var. Deyir ki, Zaur əmim... Məni də efirə çıxarın. Gəlin, balacalar, ikiniz də gəlin, tez eləyin, biraz tez eləyin. Bunlar da Türkiyədə, qonşu dövlətdə nə üzrə müsabiqədən keçmişsiniz, yoxsa necə uşaqlar? Dəvət ediblər. Nə edəcəksiniz orada? Vətənpərvər oğlanlardır bunlar, bizim vətənpərvər oğlanlarımız. Adın nədir? Adın nədir? Səyyad Elcun qardaşlarıq biz. Adın, qardaşsınız siz? Bən. Ne çox şamırsınız bir-birinizə? O çatsız var, sənki. Hamı elədir. Hamı elədir. O hədiyənin birini sən götür, birini də ad gününə olan balacı yapar, Onura. Onur, təbrik edirəm səni, götür onların üçündə. Hərəsi biri sizin, biri də o balacanın. Götür, götür. Oyaldan gözəl məktəb ləvazimatları, uşaqların ən sevdiyi məktəb ləvazimatlardır. Şükürov, 10 il bundan qabaq olan görüntüyə baxaq. Yadında deyilsə, yadıva salım. 12 il. Aha. Sən səfəs içində gəldin, valla. Görüşmədik sənlə bir yerdə, Noruz bayramı çəkdik. Nə olsun, eyni də evinizə gəlmək istədik. Xoş gəlmişsən, keç. Ədalət, gülü bilmirəm, xoşluyursunuz yoxsa yox? Kişi-kişiyə gül verməz, amma boyunu valla ki, müğənnisən, verim. Gül, bizə həmişə gül verirlər, çox sağ ol. Sən də bilirəm, mənə pərəstişkarı sağ ol. Düz dedin. Düz dedin, valla. Əyala dedin. Adı nədir, oğludun? Emin. Emin, gəl bir öpsün əmi səni. İti öpməyəcəm, iti pişikdir. Bu krokodildir. Prosta da, yəni, dəyişikliklər çox olur, ona görə də belə yavaş... Dişləmir, dişləmir. Yavaş yavaş. Emin, nədir bu? Mənə. Bu nədir? İtti. İtti. Papa alıb, yoxsa padarka veriblər? Hədiyə eləyiblər. Kim eləyib? Bilmirəm. Papa nə hədiyə eləyib sənə? Çox şey. Məsələn? Telefon. Aha. Çox şey. Maşın istəyirsən papadan? Hələn,
Hansı maşın? Doğrusu. Hələ kiçiyəm maşın sürmək. Amma istəyir. Ürəyindən keçir. Papa neçə maşını var? İki. Hansı yaşlıdır? Cip. Cip. Vay. Sən də cip istəyirsən, ha? Hə. Amma hələ tezdir, inşallah papa alacaq. Papa sənə çox şey alacaq, arvad da alacaq. Danışdırma, danışdırma. Niyə? Sən gedəndən sorubsa deyəcək, anı maşın, maşın aldı. Ədalət, xoş gəlmişik bu mənzili və. Dedilər, Ədalət villada yaşayır, yəni bağ evidir, amma bu təzə binanızdır da. Bugün ən yaxşılar, yığışıblar ən yaxşı. Kişinin qonağıdır. Qonağı yox. Ədalətin qonaqları özün, Qulyan xanım özü də xoş gəldi illə də. Nömrə 1-dir. Xoş gəlibsiniz. Hələ boş gəlib, yox, hələ boş gəlməyiblər ha. Hə, hələ dolu gəlir. Sənə konfet gətirmişəm. Ha, Qulyan xanım konfet gətirib, Teyyub da böyük tort gətirdi. Çox sağ olun. Tort olsun, halal xoş. Tort gətir, çay. Xoş gəlmisiniz. Bizim evimiz nəinki incəsənət aləminin nümayəndələrində. Ümumiyyətlə, mənim evlərim hamıya açıqdır. Həmişə siz gələsiniz. Amin, amin, amin. Ədalət, brilliant gəlib. Hər yerə gedən deyil bu xanım. Ədalət, tort gətir. Gətiriləcək. Buyurun, o ki var, idman eləmişəm. Tort gətir, indi çayla tort içək. Abiran xanım, bu qədər arıqlamışsınız da, bundan hara gedəcəksiniz? Ədalətin həyat yoldaşı bizi görən kimi qaçdı, dedi, mən bunlara qulluq eləməkdənsə, qaçın bu evlə. Mənim sualıma cavab vermədiniz, hep figuranız öz yerində, da bundan artıq nə yemək istəyirsiniz? Heç tort yemək istəyirəm, nə edəcəm, qonaq gəlmişəm, tort istəyirəm. Dedi ki, meyvə hazırlayın, yadımdadır. Hə, demişdim meyvə. Mən idmandan gələcəm, meyvə. İndi cığallıq edirəm, eşitmişəm, tort var, tort da istəyirəm. Xanım, bu belə gözəl səsə qulaq asarsa, çay içməsə. Brilliant xanım, bir sizdən başlayaq, bir ağız soyası Teyyubdan başlayaq. Yo, Teyyub, Teyyub, Teyyub başlasın, yaxşı. Bir biz Teyyub hazır oturub, gör, bax, qalsın səndə. Şirov yadındadır. Gör, nə qədər dəyişmir. Mənim də cimi, cimi yoxşuram, orada cimi. Bəli, mənim yoldaşım heç vaxt heç ara qaçmaz. Mənim yoldaşım, ümumiyyətcə, istəmir ki... Çəkilişə görə. Çəkilişə görə, əlbəttə. Yəni, onu demək istəyir, Brilliant xanım. Bəli, və hamımız orada cavanıq. Normal bir şeydir. Ağac da böyüyür, təbii. Uşaq da böyüyür, dəyişilir. Hər bir kəs böyüyür. Uşağın neçə yaş var sənin oğlun indi? İndi 20 yaşı var. Maşallah, bəli. Uşaqıymış orada. Hə, o vaxt 8 yaşı vardı, belə çıxırdı. 12 il bundan qabaq. Hə, 12 il bundan qabaq. Hə, bax, görürsən. Dizaynı, evin dizaynını gördün. Sizə məxsus. Bilirəm. 12 il buna qabaq. Təşəkkürümüzü bildirək sponsorlara bu arada. Və canlı ifa olacaq sonda hər üçü oxuyacaq. Dəyərli Metak şirkətinə. Metak şirkəti 20 ildir fəaliyyət göstərir ki, fiyatı ilə xalqımızın rəğbətini qazan Metak plastik borları Alman standartları əsasında istehsal olunur. Şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiyada, Qazaxıstanda, bir çox MDB ölkələrinin tikinti bazarında dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış etmişdir. Şirkətimiz Azərbaycanda istilik sistemləri üçün olan kompozit borların, qırılmayan kanalizasiya borularının ilk və ən böyük istehsalçısıdır. Şirkət istehsal etdiyi bütün məhsullara 50 il zəmanət verir. Metak reklam deyil. Metakın bu borları latundandır, dəmirdən deyil, çünki dəmir tez paslanır. Xüsusi sponsorumuza təşəkkürümüzü bildirək. Onun adı isə Zinka Mega-dır. Zinka Mega balıq yağlarını apteklərdən soruşun və bütün apteklərdən ala bilərsiniz uşaqlarınız üçün. Hamilə qadınlar da istifadə edə bilər, balaca uşaqlardan başqa böyüklər də istifadə edə bilər. Hər bir valideyn öz övladının uğur və nailiyyətini əldə etmək arzusundadır. Məhz bu səbəbdən də beyin funksiyasının inkişafı üçün uşaq orqanizminə balıq yağı, omega-3-ə ehtiyacı vardır. 750 mg balıq yağı və bu da orqanizmin omega-3-ə olan günlük tələbatını təmin edir. Yevralüksə təşəkkürümüzü bildirək sıradakı sponsorumuzu. Yevralüks mikrodalğalı sobaları yüksək keyfiyyətli və hər zövqə uyğun istehsal edilmişdir. Müştərilərin seçiminə uyğun olaraq hər çeşiddə, hər dizaynda olan sobalarımızı həm mexaniki, həm də sensorla çalışma üstünlüyü var. Və buzlu ərzaqların açılması, həmçinin qril hazırlanması üçün mətbəxtdə Yevralüksün bu cürə sobaları ideal vasitədir. Evini yeniyənlərə şad xəbər edilmə beldən. Əhməd Rəcəbli 227-də yerləşən Edel Mall-da yeniliklər var. Gəlin baxalım. Başqa yerə getməyə ehtiyac yoxdur. Əgər evinizə mebel lazımsa, üst tuta bilərsiniz. Bura 6 mərtəbədən ibarət dünyanın məşhur brendlərinin mebelləri məhz Edel Mall-da. Edel Mebel-də istədiyiniz mebelləri siz əldə edə bilərsiniz.
Qaraca, paylaşacağımız çox şey var. Sponsorlarımızın sırasında Qaracadır. Ən gözəl anını yaşadığı an olduğunu bilənlər Qaraca Home-dan möhtəşəm bahar fürsəti başladı. İndi 2 nəfərlik yataq dəsti, 2 nəfərlik yataq örtüyü, 2 nəfərlik pikə dəsti ayda cəmi 24 manat 90 qəpik. 12 aylıq faizsiz kreditlə üstəlik seçim mallar əldə edə bilərsiniz və seçim mallara 30%-ə qədər endirimlər. Qaraca, ən gözəl. Belə keyfiyyətli məhsullar, keyfiyyətli mallar burada, mağazada. Və Belişka'ya təşəkkürümüzü bildirək. Belişka tumdur və ən gözəl tumdur. Keyfiyyətli qida məhsullarının istehsalı ilə məşğul olan Ayan müəssisəsi yeni məhsulunu dəniz duzlu Belişka 7 dadı təqdim edir. Dadından doya bilməyəcəyiniz dəniz duzlu Belişka 7 dadı belə hazırlanır. Tumlar əvvəlcə laboratoriyadan keçir, sonra əl dəymədən istehsala buraxılır. Azərbaycanda analoqu olmayan xüsusi texnologiya ilə kalibrovka olunaraq yüksək istilikdə yuyulur və insan sağlığına xeyirli yodlaşdırılmış dəniz duzu ilə duzlanıb qovrulur. Hazır Belişka 7 dadı təkrar laborator yoxlamadan sonra satışa buraxılır. Vitaminlərlə zəngin, həzmə kömək edən, immuniteti gücləndirən, qanda şəkəri və xolesterini azaldan, həm klasik, həm də bol duzlu Belişka 7 dadı seçməklə ən yaxşısını əldə edin. Bomba Belişka. Karella boyalarına təşəkkürümüzü bildirək. Keyfiyyətli məhsul başqa bir şeydir. Və ən gözəl boya da Karella boyasıdır. Tikinti materiallar mağazasında və nömrələri görünür. Həmin o nömrələrlə əlaqə saxlayın və topdan satış bu cürə Karella boyalarını əldə edə bilərsiniz. Əgər boyanız Karelladansa, deməli, doğru seçim etmişsiniz. Evimi təmir etdim və seçim edəndə boyanı Karella boya olaraq seçdim və uduzmadım. Ən gözəl boya olaraq. Bunu ustalar da məsləhət gördü və neçə ildə evimi təmir etdim, boya belə deyək, fasad üçün və yaxud da belə daxili məkan üçün müxtəlif çeşidli rəngli emulsiyalar, sintetik boyalar, laklar, yapışdıranlar, pas əleyhinə boyalar, bir çox kimi materiallar Karella boyalarından. Karella boyaları keyfiyyətimiz fərqimizdir. Farfır Galeriyaya təşəkkürümüzü bildirək. Binə Ticarət Mərkəzinin girişində yerləşir. Binə Ticarət Mərkəzinin girişində olan Farfır. 2018-ci ildə Farfırın çılçıraqları ilə eviniz işıqlı olsun. Müxtəlif interyerə uyğun, bu cürə klasik, modern, avantqard çılçıraqlar evinizə daha bir gözəllik verə bilər. Əziz xanımlar, cehiziniz Farfırın çılçıraqlarından olsun. Qaşıq, bıçaq, çəngəl dəsti, qazan dəsti və yemək dəstləri. Şampun, Berlin şampununu həmişə reklam edirəm artıq mağazalarda, artıq Berlin mağazalarında və birbaşa Almaniyadan gətirilir bütün məhsullarımız. Rayonunda İnşaatçılar metrosunun çıxışında Berlinin digər bir mağazası açıldı. Məhsullarımız birbaşa Berlindən, Almaniyadan gətirilir. İsana şampunu bütün şampunların şahıdır, saç tökülməyinə qarşıdır, kafein tərkiblidir. Bu bölüm qida əlavələridir, yəni vitaminlərdir. Burada balıq yağı var, 3-6-9, hansı ki yaddaşa, görmə qabiliyyətini gücləndirir, qanda xolesterinin səviyyəsini aşağı salır, ürək fəaliyyətini normallaşdırır. Sevdiyi məktəb ləvazimatları Oyal, məktəb arzulusu və Oyal məktəb ləvazimatları hər kəsin sevimlisidir. Premium dəftərlər, yağlı qələmlər, rəngli karandaşlar, kağızlar, rəqəmlər, plastilinlər və s. kimi məktəblər Oyalda. Oyaldan ala bilərsiniz bu cürə məktəb ləvazimatlarını övladlarınıza. Geyim həmişəyə kimi Paul Markdandır, İnşaatçılar metrosu yaxınlığında yerləşir. Bəylər üçün gözəl libaslar, hətta balaca uşaqlarınız üçün də gözəl geyimlər, kişi geyimləri Paul Mark'dan ən gözəl tanınmış brendlərdən biridir. Ayaqqabı isə Isabel'dən və bu cür ayaqqabılar dəri ayaqqabılardır, Türk malıdır və Isabel harda yerləşir? Neftçilər dairəsində və ikinci mərtəbə sırf bəylər üçün. Sağ olaşıram, sabaha qədər deyirəm, sonda oxuyacaqlar üçlükdə gözəl bir duet, özünüz qiymət verərsiniz. Bugünlük bu qədər, sabah yenidən görüşəcəyik. Deyil, onda salamat qalın.
Alımı alımdır, baştan keçmək olmaz bu göz yaşdan. Alımdır alımı, baştan keçmək olmaz bu qatan. Səni mən yaman sevirəm, yürəkdən candan sevirəm. Səni mən yaman sevirəm, yürəkdən candan sevirəm. Aşıqa etmə cəfaya, mənə gələ ilə hafayar. Aşıqa etmə cəfaya. Söylər başım əyəndə, sənə mən yarım deyəndə. Sürdər başım əyəndə, sənə mən yarım deyəndə. Sanaram dünya mənimdir, əlinə əlim deyəndə. Sanaram dünya mənimdir, əlinə əlim deyəndə. Alıbdır aklımı başdan, geçmək olmaz mı qız qaşdan? Aklımı alıbdır başdan, geçmək olmaz. Səni mən yaman sevirəm, yürəkdən candan sevirəm. Səni mən yaman sevirəm, yürəkdən candan sevirəm. Mənə gələ ilə vəfayar, aşıq etmə cəfayar. Mənə gələ ilə vəfayar, aşıq etmə cəfayar. Yaşımir məni atlayıb keçir, yaşımir məni atlayıb keçir. Gözünü gəlin bir qadan alın, gözün dərdlərimi bir qadan alın. Bu nə sil düşdü bana, eşq adına düşdü bana. Məhəbbətin qüdrətini, məhəbbətin qüdrət. Mən belə bir danışdı bana, düşdü bana, eşq oduna, məhəbbətin qüdrətini. Mən belə bilməmişdim bana, mən belə bilməmişdim bana, mən belə bilməmişdim.